Hacıqabulda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Məlumata görə hadisə Bakı-Qazax magistralının Hacıqabul rayonundan keçən hissəsində qeydə alınıb. 99GH604 dövlət qeydiyyat nişanlı Mercedes markalı avtomobil yolun kənarında dayanmış 90YK013 dövlət qeydiyyat nişanlı Opel markalı avtomobilə çırpılıb. Nəticədə həmin vaxt Opelin arxa tərəfində dayanmış sürücüsü aldığı xəsarətdən ölüb. Faktla bağlı araşdırma aparılır.